Esasen Ermenilerin boş kalmış papaklarından ibaret koleksiyamı size təqdim edeceğim. Bu heves bende başladı. Demek elə şey, döyüşlerin ilk gününde bu Ermenilerin koyup kaçtığı maşında olan bu kofi kabından, son kofi içtiği son kofi adıyla təqdim elədim o sujeti. Yəqin ki, İctimai Televiziya tamaşaçılarının yadındadır. Sonra boş kalmış papaklar hakkında məlumatlar verməyə başladım. Maraqla qarşılanırdı. Bu başka eksponatlar da çıxırdı qarşıma, topluyordum. Bu onun Erməni hərbçisinin qan qrupudur. Ta ona lazım deyil. Çünkü yəqin murdar olub qalıb o torpaqlarda. Belki de artık aparıblar leşini. Bu ise Cəbrayıl istiqamətində tapdığım boş kalmış Erməni papağıdır. Bu Hadrutdakı səfərimizdən artık əlavə eləmişəm eksponatımıza. Erməninin kimliyi göstərir. Yenə Hadrut istiqamətində eksponatımız, müzeyimizə əlavə elədiyimiz eksponatdır. Bu düzü yəni bilmirəm. Baxmayaraq ki ehtiyatlı olan kapitanam, hərbi ləvazimatları tanıyıram, bu bilmədim nədir. Rütbəsidir. Erməninin qumquması kimliyi ilə kəmərləri. Bu da Erməni əsgərinin əleyh qazdı, qoyub qaçıb. Ən maraqlı eksponatlardan biridir. Bu size adi dəftər gəlməsin. Bunu Erməni hərbi hissələrinin birinin qarşısında olan marketdən götürmüşəm. Şimdi onlar indi yəqin ki çoxu leş olub qalsa da bəziləri qaçıb fərar. Bilirsiniz, həmin dövrdə Ermənilərin çox ən böyük fərarlı 10 minə yaxın fərarlısı oldu. Və bunların arasında o fərarlılar indi bu dəftəri görəndə sevinəcəklər ki, o pulu ödəmədilər. O dəftər Rusiyaları batdı. Hərbi geyim çox idi, amma çox az hərbi geyim var mənim müzeyimdə. Çünki çoxdur yəni. Amma bax bu gördüyünüz bu xaç nişanına görə götürmüşəm bu geyimi. Çünki və bunu da bildirmək istəyirəm, çox qədər Allahsızlıq elədilər ki, Allah da onlardan çöndü. Yadınızda düşür ki, əməliyyatlar baş verən dövrdə havalar çox yaxşı keçdi. Və bu həm pilotsuz uçuş aparatlarının işləməsinə yaxşı imkan verdi. Əsgərlərimizin daha böyük qəhrəmanlıqlar eləməsinə imkan verdi. Muzeyimdə Azərbaycan əsgərinə aid, həmin qəhrəman Azərbaycan əsgərinə aid yeganə eksponat, bax bu kaskadır. Təəssüflə bildirirəm ki, bunun sahibi şəhid olub, yaxından dəyən güllə izi var burada. Və fürsətdən də istifadə edib o şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə də şəfa diləyirəm. Ordumuza var olsun deyirəm. Bu isə həyat sayların yemək təminatına aid bölmədir. Düyü, lobya, konserva yazıb bura Ermənistan böyük tonu. Armenian Army. Hani o Ermənistan ordusu? Cəhənnəmə getdi o Ermənistan ordusu. Ali baş komandanımız demişkən. Pis. Hətta pivə də vardı o mövqələrdə. Yenə bayaqçı kofedən. Bu da yəqin narkotik tərkibli hansısa bir dərman hazırlamışlar neysə. Bunlar müxtəlif hərbi ləvazimatlardır. Bax bu maraqlı eksponatdır ermənilərin. Ta xəritədə rədd oldu getdi. Ermənilərin o uydurma qurumlarının xəritəsidir yəqin. Bax nəticə belə oldu. Boş qalmış papaq indi dilənçi gününə düşüblər. Eşek kisəsidir və müzeyin ən maraqlı eksponatıdır. Zirehli gödəkçə, erməni əsgərinin zirehli gödəkçəsi kimliyi də var üzərində və boş qalmış kaskayla yekunlaşdırıram. Bax bu müzeyimin eksponatı. Əslində başqa eksponatlar da var. Onları növbəti buraxışlarda təqdim eləyərik.